Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən gün Xudatda məktəblinin intihar etməsilə bağlı bəzi detallar məlum olub. Rent Azı məlumatına görə sosial şəbəkələrdə hadisə ilə bağlı bəzi iddialar yayılıb. İddialara görə Vəliyev intihardan əvvəl yazdığı məktubda atasından, müəllimlərdən və direktordan bezdiyini qeyd edib. Həmçinin şagirdin direktorun onun telefonunu əlindən aldığına görə intihar etdiyi də iddialar sırasındadır. Daha bir məlumata görə isə şagirdin yaxınları hadisəyə görə direktoru döydüyü bildirilib. Faktla bağlı şagirdin oxuduğu bir saylı məktəbin direktoru Ayaz Mirzəyev ilə əlaqə saxladı. Ayaz Mirzəyev saytımıza açıqlamasında yayılan iddiaların əsassız olduğunu bildirdi. Onun sözlərinə görə prokurorluqda şagirdin yazdığı məktub onun yanında oxunub şagird məktubunda yazıb ki, məni düzgün başa düşmürlər. Yaxınlarımdan oxuduğum məktəbdən narazıyam.